Səmər xanım, Gənclər və İdman Nazirliyi Mətbuat Xidmətinin rəhbəri kimi ölkənin idman mediasının fəaliyyətini necə qiymətləndirirsiniz? Nə yaxşı demək olmur, nə pis demək olmur. Yəni, daha doğrusu, nə əla demək olmur, nə pis demək olmur, yaxşı qiymətləndirir. Çünki sevindirici hal ondan ibarətdir ki, idman mediasının sayı gündən gün artır. İdman sahəsində çalışan jurnalistlərin sayı gündən gün artır. İdman federasiyalarının fəaliyyətini işıqlandırmaq istəyən agentliklərin, telekanalların, yəni belə demək olarsa, mətbuatın marağı gündən gün artır. Biraz yaxşı deyə bilmirəm ona görə ki, əfsuslar olsun ki, bəzən dilettantların sayı daha çox artır. Yəni, idmana bir o qədər də aidiyyatı olmayan, idman sahəsində heç bir... Ola bilər, yəni, insanın təcrübəsi olmasın, bu normal haldır. İnsan profesional dünyaya gəlmir, insan profesionallaşır yaşı ötdükcə. Amma öyrənmək gözəl şeydir. Yəni, sadəcə olaraq yazı yazmaq xatirinə və yaxud da ki, belə demək olarsa, özü üçün təbliğat aparmaq xatirinə gələn jurnalistləri təbii mən biraz sevə bilmirəm və qəbul edib onlarla işləyə də bilmirəm, çünki onlar ancaq və ancaq müsbət işə mənfi təsir göstərə bilərlər. Fikriniz idman mediasında hansı müsbət hallar və çatışmazlıqlar nəzərə çarpır? İdman mediasında müsbət hallar ondan ibarətdir ki, mən şəxsən özümdən, öz yanaşmamla deyə bilərəm ki, mənim çalışdığım və hətta bəzi hallarda məsləhətləşdiyim çox yaxşı profesional jurnalistlər var. Ki onların yazılarını mən mütəmadi oxuyuram. Onların nöqtəyi nəzəri mənim üçün çox maraqlıdır. Çünki mən tutalım media sahəsində işləyirəm artıq 11 ilə yaxındır. Amma idman mediasında mətbuat katibi kimi mən 4-cü ildə işləyirəm. Amma sırf media sahəsində, idman mediası sahəsində 10 il, 15 il işləyən jurnalistlər var. Təbii ki, onların təcrübəsi də çoxdur. Artıq onların bəziləri agentlik rəhbərləridir, onların bəziləri idman kanallarında rəhbər vəzifələrdədir. Təbii ki, onların təcrübəsi daha çoxdur. Təbii ki, onların maraqlı fikirləri, yanaşmaları var. Onlarla məsləhətləşirəm böyük məmnuniyyətlə. Bacardığım qədər çalışıram ki, hətta onların bəzi hallarda yanaşmalarından da faydalanam hansısa bir idman növünə. Çatışmayan cəhətlər ondan ibarətdir ki, bəzi hallarda araşdırma yazılarının sayı həddən ziyadə çox azdır. Məsələn, hansısa bir idmançının problemi varsa, daha çox çalışırlar ki, o dəqiqə problemi qabarsınlar. Amma problemin kökündə nə dayanır? İdmançının bu hala gəlib düşməyinin səbəbi nədir? Bax, bunu araşdırmaq yoxdur. Və yaxud da bəzi hallarda əfsuslar olsun ki, ünvanlar tamamilə səhv olur. Məsələn, jurnalist sadəcə olaraq yazı yazmaq xatirinə nazirlikdir müraciət edim. Halbuki bu federasiya müraciət olunsa daha yaxşı olar, daha məqsəd uyğun olar. Və yaxud da nazirliyə müraciət olunsa daha məqsəd uyğun olar. Biraz araşdırma çox aşağı səviyyədədir və ən böyük minuslardan biri ondan ibarətdir ki, əfsuslar olsun ki, idman mediasında çalışan bəzi jurnalistlər idmançıları yaxşı tanımırlar. İdmançının psixologiyasını bilmək lazımdır. İdmançıya yanaşmağı bacarmaq lazımdır. İdmançı ilə ünsiyyət qurmağın da amilləri var. Ünsiyyət qurmağı bacarmaq lazımdır. İdmançı təbii ki, məşq zalından çıxanda təngənəfəsdirsə, əsəbidirsə və yaxud da yarışdan sonra məğlub olubsa, ona yaxınlaşıb hansısa bir qıcıqlandırıcı sual verməyə yeri yoxdur ki, əfsuslar olsun ki, bizdə bəzi hallarda media nümayəndələri hətta çox hallarda. Çox hallarda. Media nümayəndələri daha çox idmançının ağzından çıxan hər hansı bir fikri onun əksinə işlətmək məqsədi ilə bax elə o fürsətlərdən istifadə edirlər. Qara piyar. Bəli. Necə bilirsiniz, idman mediası daha çox təbliğata yoxsa tənqidə üstünlük verməlidir? Mən deyə bilmərəm ki, daha çox tənqidə və yaxud təbliğata. İdman mediası hər şey olduğu kimi göstərməlidir. Bəzən əfsuslar olsun ki, bizdə bəzi jurnalistlər tənqidi təhqir kimi qələmə alırlar. Yəni, çox rahat şəkildə də deyirlər ki, mən tənqid edirəm, mən profesionalam. Amma orada tənqid hissə olunur. Daha doğrusu, təhqir hissə olunur. Və bu təhqir çox bəzi hallarda hətta böyük qalmaqallara da səbəb olur. Təbii, əgər idmançı, belə demək olarsa, profesional yarışmayıbsa, məsələn götürək, idmançı yarışa məsuliyyətsiz yanaşıbsa, onu tənqid eləmək lazımdır, niyə də yox. Amma əgər idmançı qalib gəlibsə, idmançı
Həqiqətən Azərbaycan bayrağını ucaldıbsa, niyə də onu tərifləməsinlər? Amma bir nüans var. Əfsuslar olsun ki, bizdə bəzi hallarda tənqidi də çox kəskin edirlər. Tərifi də çox, həddən ziyadə çox edirlər. Bilirsiniz, əgər idmançı qalib gəlib ölkəyə qayıdırsa, bu demək deyil ki, o idman mediasının dilindən düşməməlidir. Bizdə bəzən bu tərif aylarla davam edir. Və bu tərif həqiqətən bəzi hallarda idmançının məhvinə gətirib çıxarır. Və yaxud da ki, mən bayaq qeyd elədiyim kimi, kökü araşdırılmamış problemi o qədər tənqid edib, təqdirə gətirib çıxarırlar ki, hətta idmançını, belə demək olarsa, sındırırlar. Yəni, burada balans gözlənilməlidir. Deməli, illərində idman mediası sahəsində canlanma artır və ya qeyd edilməz. Təbii ki, bu ölkə idmanı dəstək baxımından müsbət aldıq. Bəs istər televiziya və radio idman redaksiyalarının, agentliklərin, internet saytlarının, istərsə də qəzet və jurnalların fəaliyyətinə nəzarət edilirmi? Bəsi necədir? Bugün media özünüz bildiyiniz kimi sərbəstdir. Mediada kiminsə idarə eləməsi qeyri-mümkün məsələdir. Sadəcə olaraq bizim əlaqədə olduğumuz, bizim müsbət şəkildə yanaşdığımız. Yəni, təbii ki, mən öz sahəmdən deyirəm ki, mən heç bir media nümayəndəsinə fərqlilik qoymuram. Mənim üçün idman mediası, idman mediasıdır. Gənclər sahəsində yazanlar, gənclər sahəsində yazan media nümayəndələrdir. Mənim üçün heç bir fərqlilik yoxdur. Sadəcə olaraq, belə yanaşardım ki, yazısına önəm verdiyim jurnalistlər var və önəm vermədiyim jurnalistlər var. Yəni, jurnalist var ki, mən onun yazısına bayaq qeyd elədiyim kimi çox dəyər verirəm. Onun sujetlərinə mən çox dəyər verirəm. Və mən böyük məmnuniyyətlə jurnalistlərlə işləyirəm, böyük məmnuniyyətlə onlara informasiya ötürürəm və böyük məmnuniyyətlə o informasiyanın araşdırılmasını onlardan xahiş edirəm. Ki, bax, mən sizə informasiyanı ötürdüm, gəlin bir gün bu informasiyanı araşdıraq, gəlin yeniliyini. Amma təbii ki, media nümayəndəsi var ki, mən bilirsiniz, o qədər dilitantdır ki, öz işində. Ona nə desən də onsuz da, yəni kar eləmir. Çünki bu adam savadı, bacarığı, o demək olarsa, qabiliyyəti ora qədərdir. Ondan o yana onu sən, ha istəsən treyninglərə dəvət elə, cəlb elə, ha istəsən onu profesionallarla görüşdür. Verdiyi suallar da özünə məxsus olacaq, yazısı da özünə məxsus olacaq. Və mən daha çox çalışıram ki, o media nümayəndələrindən kənar olaq. Yaradılan idman media qurumlarına, o cümlədən internet saytlara, agentliklərə, qəzet və jurnallara lisensiya verən təşkilat və ya rəsmi qaydalar mövcuddur. Bilirsiniz, bu digər qəzetlər kimi bu yaranan idman qəzetləri də təbii ki, qanun əsasında yaradılır. Yəni, əgər siz düşünürsünüzsə ki, Gənclər və İdman Nazirliyi bu qanunu tərtib edib və yaxud da Gənclər və İdman Nazirliyi o icazəni verir, yox. Yəni, digər qurumlar kimi yayım şurası var, daha doğrusu, yəni agentlik, TV kanal yaranırsa, bunun üçün Milli Teleradio yayım şurası var və yaxud da ki, agentlik yaranırsa, və ya hansısa bir qəzet açılırsa, bunun üçün təbii ki, Mətbuat Şurası var, Ədliyyə Nazirliyi var, rəsmi dövlət orqanı kimi qeydiyyatdan keçmək üçün. Yəni, təbii ki, dövlət qurumları var ki, bilavasitə onların qeydiyyatından keçəndən sonra bu yarana bilər. Amma Gənclər və İdman Nazirliyi hansısa bir qəzeti, Gənclər və İdman Nazirliyinin nəzdində İdman qəzeti var. Bu, birbaşa Gənclər və İdman Nazirliyinə tabi olan qəzetdir. Amma digər agentliklər, digər qəzetlər təbii ki, bizim nəzdimizdə, nəzarətimizdə deyil. Biz sadəcə olaraq onlarla işləyirik. Və Gənclər və İdman Nazirliyinin bu sahədə rəsmi nümayəndəsi kimi idman media qurumlarına tövsiyəniz və iradlarınızı bilmək istəyirəm. Arzu edirəm ki, mən çox istəyərdim ki, idman mediasının, mediasında çalışan jurnalistlərin sayı artsın. Mən bir dəfə ilk səfərim Yunan-Roma güləşçiləri ilə olmuşdu İtaliya lisensiya yarışına. Orada bir jurnalist var idi, Amerika jurnalisti idi, əslən Çinli idi. Mən, hətta bizim federasiya rəhbərliyinin də, digər ölkələrin federasiya rəhbərlərinin də o jurnalistə olan münasibətini gördüm. Adı William May idi, mənim ona indiyə kimi gözəl münasibətim qalıb. William May zala daxil olan kimi, hər kəs diqqətini ona yönəltdi və bildi ki, çox maraqlı və profesional yazılar yazılacaq və profesional şəkillər çəkiləcək.
Və bəzi hətta ölkələrin güləş nümayəndələri, güləş rəsmiləri William Mayn kontaktlarını götürdülər ki, yazıları bizə göndər. Mütləq sənin yazıların bizim üçün vacibdir. Mən istəyərdim ki, Azərbaycan mediasında da elə bir jurnalistlər yetişsin ki, onlar hansı ölkənin idman yarışına gedirlərsə, bax onlara tələbat duyulsun.